Salam olsun hər kəsə, salamlayıram hər birinizi. Bu dərsimizdə sizinlə digər CSS seçiciləri haqqında danışacağıq. Bunlar belə deyək də istifadə olunur, bəzi yerlərdə istifadə olunur və biz də layihələrimizdə istifadə edəcəyik. Eyni zamanda məsələn root və sair kimi belə deyək də seçiciləri görəcəyik biz burada. Onun da istifadəsini daha çox belə deyək də müntəzəm istifadəsini məsələn React-da görəcəyik. React layihəsi yaradanda default olaraq onun içərisində müəyyən məlumatlar gələcək. Həmin dərslərdə də inşallah onun haqqında ətraflı danışacağıq. Sadəcə burada ümumi məlumatlar verəcəm sizə və qismən istifadəsini göstərəcəm. Sadəcə ilk öncə bir məlumatı sizə bildirmək istəyirəm. Biz öncəki dərsimizdə məsələn bura keçirəm, baxın index.html açıram buradan, bir də CSS açıram. Öncəki dərsimizdən baxın buradakıları açdım mən. Ctrl B eləyirəm. Burada biz ID-yə görə element seçəndə məsələn dedik ki, tutalım P1 ID-sinə sahib elementdən həmən sonra gələn P elementi. Burada salam 2 nəzərdə tuturuq da. Biz ID-yə görə seçmişdik. Orada da yazı olaraq, qeydi olaraq göstərmişəm sizə. Yəni o normalda istifadə olunur əslində. Mənə də maraqlı oldu niyə görə düzgün istifadə olunmur. Sadəcə burada P yazırdım mən. Klass adını səhv yazırdıq. P1 yazdığımız zaman və plus yazıb məsələn P yazdığımız zaman yenə düzgün formada işləyəcək. Məsələn color red dediyimiz zaman burada nə olacaq? Kontrol eləyirəm bunu. Təbii ki, burada live serverini ayağa qaldırıb göstərmirəm sizə, amma siz də istifadəsini görə bilərsiniz. Yəni burada yazılan nə deməkdir? Bura baxsaq əgər P1 ID-sinə sahib elementdən həmən sonra gələn qardaş elementlərdən P elementi, yəni salam 2. Bunun kolorunu dəyişmiş olacaq. Bu formada yazılışdı. Aydındır? Yəni bunu da bu formada yaza bilərik. Hətta bunu bura yox, Ctrl X eləyib bura atım mən. Baxın, burada istifadə edə bilirik. Yəni biz tag adı yazırıqsa bu formada ID və s. də yaza bilirik. Və bir şey dediyim, ondan sonra bu dərsimizə keçirik artıq. Məsələn, biz burada yazmışıq first div ID-sinə sahib elementin içərisində P elementi yazmışıq, elə deyil burada. Yəni iç-içə seçmişik də, elə deyil. İndi Ctrl-KC edirəm, biz belə də seçə bilərik. Örneğin necə? Məsələn, div var burada, elə deyil. Div içərisində span var, span içərisindəki P var. Biz bunu belə yaza bilərik. Örneğin yazarıq div içərisində, span içərisində P və yaxud da ki, yəni iç-içə bu matruşka kimi gedə bilir. Məsələn, first div klassına sahib ya da ID götürək elə. Baxın, Ctrl-C eləyirəm bunu, gəlirəm bura. Elə dərsin bu hissəsində yazacağam. Məsələn, bu ID-yə sahib elementlər içərisində, span içərisində P. Məsələn, bunun rəngini, kolorun, məsələn, blue eləyə bilərik. Bu yazılışda mümkündür. Yəni burada ardıcıl bu formada iç-içə seçmələri edə bilirik. Biz nəsildən nəslə apararaq bu elementləri seçə bilirik. Yəni belə iç-içə yazılışlarda görəcəksiniz. Burada digər məsələn div və s. page içərisində div olmur. Məsələn, A yaza bilərik, hər hansı bir li yaza bilərik. Bu formada davam edə bilərik. Yəni iç-içə seçimləri edə bilərik biz. Aydındır? Ctrl-KC eləyirəm bunu. Bu ilk dərsimizdən olan bir xırda məlumatlardır. Bunları istədim sizə bildirim. İndi bunlara X verirəm. Ctrl-B eləyirəm. Sol tərəfə açıram. Bunu bağlayıram. Və keçirik bura. İndi burada index.html açıram öz dərsimizdə, yəni bu dərsimizdə. Və burada da stil.css-imiz var. Ctrl-B eləyirəm. Burada da görürsünüz ki, linklə bağlamışam. Stil CSS-i index.html-i link vasitəsilə bağlamışam. İndi biz burada nələri keçəcəyik? Baxın, ilk öncə ulduzla seçmə var. Baxın. Və bu layihəni də ayağa qaldırmışam. Ctrl-S eləyirəm. Baxın, burada refresh olunur. Bunu live serverini ayağa qaldırmışam. İlk öncə ulduz haqqında danışmaq istəyirəm. Belə bir şey yazılanda, məsələn, daha çox padding, belə bir şey, padding margin nə olduğunu bilmirik. Belə bir yazılış görəcəksiniz. Məsələn, margin. Box sizing yazacağıq, məsələn. Bu formada bir şeylər yazacağıq. Bu ulduz içərisində yazdığımız zaman bütün elementlərə aid edirik bunu deyə bilərik. Təbii ki, təsir dərəcəsini və s. bir sonraki dərsdə izah edəcəm sizə. Amma ulduzla belə bir şeylər yaza bilirik. Yəni deyir ki, burada demiş oluruq ki, bütün elementlərin sanki paddingin sıfıra çək və marginin sıfıra çək. Padding və marginin nə olduğunu bilmirsiniz, aydın məsələdir. Yəni bunları hətta buradan silə bilərik. Yəni bu formada yazılışla biz bütün elementlərə toplu şəkildə təsir göstərmiş oluruq və istifadəsini layihələrdə görəcəksiniz zaten. Aydındır? İstifadə etdikcə bunları görəcəksiniz. İndi Ctrl-KC edirəm bunu. Hətta Ctrl-KC eləməyək. Bunu da aşağı ataq. Aşağı atsaq ulduz var qarşısında, rəngi belə düşür. Hətta bunu silirəm buradan. Yəni ulduz yazıb həmən mötərizədə bir şeylər yazdığımız zaman bütün hamısına təsir eləyirik. Padding, margin və s. dərsləri keçdiyimiz zaman ondan istifadə edəcəyik və onun istifadəsini sizə göstərmiş olacağam. Daha sonra root var. Baxın. Bu formada yaza bilsək. Baxın, root var. Bu əslində HTML2 var. Baxın, bu HTML təqi ki var. Bunu nəzərdə tutur deyə bilərik. Amma əlavə yaxşı deyə bilərsiniz ki, HTML nəzərdə tutulursa, hələ biz HTML yazaq, bu formada yazaq. Amma biz CSS-də müəyyən bir şeyləri dəyişənə mənimsədə bilirik. Məsələn, rəngləri örneğin biz deyə bilərik ki, qırmızı rəngin adı bu formada olsun. Yəni müəyyən bir color adı verərik. Məsələn, hər hansı bir color ad verərik. Burada yazarıq həmən adı. Burada bu formada yazılacaq. Məsələn, hər hansı bir şey yaza bilərik. Rəng yazıram hətta bura.
belə yazdığımız halda, örneğin red yazıram bura. Baxın, bu formada bir şey yazdığımız zaman, yəni biz bu dəyişən adını çağırdığımız zaman, rəngi çağırdığımız zaman varla və s. çağıracağıq da. İndi onları göstərəcəm praktikalarda, həmən dərsləri keçəcəyik xüsusi olaraq. Artıq həmən zaman biz rəngi çağırdığımız zaman elə red çıxacaq və ya qırmızı deyə bilərik buna. Məsələn, gəlin belə bir şey deyim. Qırmızı deyirəm. Artıq qırmızı adı ilə çağırdığımız zaman qırmızı rəngi nəzərdə tutulmuş olacaq. Aydındır? Yəni bu dəyişənləri və s. bu root içərisində yaza bilirik. Yəni root bu müxtəlif belə deyək də əməliyyat sistemlərindən və s. bilirik ki, root əsas kök sistem nəzərdə tutulur. Aydındır? Bütün sistemə buradan təsir edə bilirik. Bu formada qalsın, amma baxın, ilişib qalmayın üzərində. Çünki praktikalarda mən sizə göstərəcəm. Bunlar hansı dərslərdə lazımdırsa, orada mən sizə zaten bunu izah etmiş olacağam. Daha sonra məsələn biz nə ilə seçə bilərik? Örneğin bizim düşünün ki bir forumumuz var. Yəni yazaq hətta bunu. Bir forum yazıram, elə deyil. Forum içərisində action və s. yazmağa ehtiyac yoxdur. Hətta bu action silirəm burada. Bu forum içərisində input yazıram. Məsələn, input yazıram bu formada, elə deyil. Bunun type-ı text elə deyil. Mən bunu seçmək üçün belə bir şey yaza bilərəm. Baxın, belə bir şey yaza bilərəm. Deyərəm ki, input yazaram bura, elə deyil. Bunun içərisində, baxın, bu formada kvadrat mötərizəni açırıq və buna deyirik ki, bunun type-ı, baxın, type-ı nə olanları seçək biz? Text olanları seçək. Daha doğrusu belə yox. Bu formada olacaqdı, səhv etmirəmsə. Bu sintaks səhvləri ola bilər. Məsələn, text. Text olan inputları seçirik burada və buna deyirik ki, məsələn, border bilmirsiniz nədir? İndi gəlin border üzərindən göstərim. Ctrl-S eləyə, baxın, burada görsənir, bizim inputumuz burada görsənir. Border bu kənar sərhədlərdir. Onu da əlavə dərsdə keçəcəyik. Sadəcə bu formada mötərizə ilə seçməni izah etmək istəyirəm sizə. Məsələn, border yazaram buna. 2 piksel yazaq buna. Məsələn, solid olsun və red olsun. Bu soliddir, 2 pikseldir. Bunları izah eləyəcəm sizə dediyim kimi. Belə yazdığımız zaman baxın, type-ı text olan inputları biz demiş oluruq ki, inputları seç, amma type-ı text olan inputları seç və onlara border əlavə elə. 2 piksel qalınlığı olsun. Solid yazmışıq, borderin növüdür və s. də burada onlar da dediyim kimi növlərin həmən dərslərdə izah eləyəcəm və rəngi də qırmızı olsun demiş oluruq. Və ya məsələn mən bunun type-ını password-da çəksəm əgər, Ctrl-S eləsəm, baxın, təsirini görməyəcək artıq. Çünki bunun type-ı text deyil. Bu inputun type-ı, yəni bu inputun type-ı text deyil artıq. Password-dur, fikir verirsiniz. Ona görə də ona təsir etmədik. Örneğin burada Ctrl-C eləyib Ctrl-V eləsəm, buraya yapışdırsam, məsələn, gəlin bunu elə dəyişək, text eləyək bunu. Baxın, buna təsir eləyir, amma digərinə təsir etmədi. Yəni bu formada yazılışla biz input yazdıq, mötərizədə yazdıq ki, type-ı text olan inputları seç və ya type-ı password olan inputları seçə bilərdik biz. Aydındır? Bu formada yazılış mümkündür. Bir də həzin istifadəsini göstərim sizə, ondan sonra bu dərsimizi yekunlaşdırıram. Dediyim kimi bunları əzbərləməyin, sadəcə bilin ki, belə bir şey var. Belə bir kod gördüyünüz zaman çaşıb qalmayın. Mən də çalışacağam ki, bəzi praktikalarda lazım olan yerlərdə bunlardan istifadə edim. Məsələn, bizim burada form elementinin içərisində, baxın, bu form elementinin içərisində input var, elə deyil. Biz deyə bilərik ki, məsələn, form içərisində, bu formada yazarıq, form içərisində həz yazarıq, baxın, həz yazaram bu formada və deyərəm ki, örneğin inputlardan invalid olanlara məsələn müəyyən bir şey əlavə et. Məsələn, borderinə deyərik ki, bu formada bir şey əlavə et. 2 piksel olsun, solid olsun, red olsun. Baxın, Ctrl-S edirəm, bu formada olar. İndi burada təsirini görmürük, çünki bu invalid o deməkdir ki, form içərisində, yəni daha doğrusu içərisində invalid input olan formlar varsa əgər, həmən inputların borderini və s. dəyiş. Yəni borderini bu formada elə. Aydındır? Bunu deyə bilərik biz. İndi dediyim kimi bunların istifadəsini görəcəksiniz. Bu həzdən istifadə mümkündür. İndi gəlin başqa bir yazılışda göstərim sizə. Məsələn, bir div yazsaq əgər burada forumdan aşağıda, bir div yazaram, div içərisində p yazaram, elə deyil. Məsələn, lorem 3 deyərəm buna, bu formada bir mətn olsun bunun içərisində, elə deyil. Mən burada yaza bilərəm ki, div yazıram, içərisində həz, yəni həzlə içərisində axtarıram sanki. Deyirəm ki, içərisində p olan divin, borderin 2 piksel elə, solid elə, red elə. Ctrl-S elədiyim zaman həmən divə bu özəlliyi vermiş olduq. Baxın, bu özəlliyi vermiş olduq qırmızı. Yəni burada da, bu formda da başa düşmək lazımdır ki, əgər hər hansı bir formun içərisində invalid input varsa, həmən forma deyirik ki, borderin qırmızı elə və s. Aydındır? Burada da biz dedik ki, içərisində p olan divin, yəni hansı divin içərisində p varsa əgər, ona border ver, yəni kənar sərhədlər ver. Baxın, kənar sərhədlər ver, 2 piksel qalınlığında olsun, solid dediyim kimi borderin növüdür və rəngi də red olsun. Aydındır? Bu border və s. bunları izah eləyəcəm dediyim kimi, məcbur oluram bunları sizə bu dərsdə göstərirəm. Aydındır? Yəni ki, bu
həzlə seçməni başa düşəsiniz və ya bu formada mötərizə ilə və s. seçməni başa düşəsiniz. Aydındır? İndi məsələn burada başqa bir divdə yazsam əgər, burada bir div yazaram, bunun içərisində H2 yazaram, salam yazaram. Ctrl S elədiyim zaman buna kənar sərhəd əlavə etmədi. Niyə görə? Çünki mən burada yazmışam ki, içərisində P olan divin kənar sərhədlərini bu formada qırmızı rəngdə 2 piksel qalınlığında çərçivəyə al. Belə demişəm. İndi mən burada H2 desəydim əgər, baxın H2 desəm əgər, Ctrl S eləsəm, bunu sərhədlədi, amma bunu sərhədləmədi. Çünki onun içərisində P var, onun içərisində H2 yoxdur. Aydındır? Həzi də bu formada istifadə edə bilərsiniz. Aydındır? Bunu da başa düşmək lazımdır. Qeyd etdiyim kimi bunları yadınızda saxlayın. Rootdur. Hətta bu digərini də gəlin ulduzla olanı da yazım yuxarıda. Bu formada qalsın burada. Hətta padding yazıram bura, 0 yazıram, margin yazıram, 0 yazıram. Bu paddinglərdir, marginlərdir. Dediyim kimi bunlara fikir verməyin. Aydındır? Başa düşmür. Baxın, fikir verin. Hətta Ctrl-KC edirəm, Ctrl-S edirəm. Baxın, bu elementlərin müəyyən margin və paddingləri var. Margin, yəni qısa olaraq desək, aralarında müəyyən sərhədlər və boşluqlar olur da. Yəni deyir ki, bu element o elementdən biraz uzaq qalsın. Biz bunu dediyimiz zaman, bütün elementlərə bunu tətbiq etdiyimiz zaman deyir ki, padding və marginləri sıfırlayın. Səhifəyə fikir verin. Ctrl-S edirəm, yaxınlaşır bunlar bir-birinə. Bütün elementlərə təsir eləmiş oldu. Eyni zamanda brauzerin özündə də baxın. Ctrl-KC edirəm, Ctrl-S edirəm. Baxın burada fikir verin, yaxınlaşdırın. Baxın sol tərəf bura fikir verin. Burada boşluqlar var, elə deyil. Bunu açdığım zaman Ctrl-S edirəm. Baxın yapışır düz sərhədə. Düz brauzerin sərhədinə yapışır. Yəni default olaraq brauzerin özündə də müəyyən margin paddinglər gəlir. Onları da aradan qaldırmış olur. Bu ulduz içərisində yazdığımız kodlarla bunu edə bilirik biz. Okay? Bunların da istifadəsini qeyd etdiyim kimi irəliləyən dərslərdə çox-çox görəcəksiniz. Yəni narahat olmayın bundan. Hansını əgər tam başa düşməmisinizsə, aydın məsələ. Məsələn, burada qırmızı yazmışam, red yazmışam. Deyirsiniz, bu necə yazılışdı, mən bunu başa düşmürəm. Aydın məsələdir. Başa düşürəm. Çünki niyə görə? Siz bunu keçməmisiniz hələ. Dəyişənə bir müəyyən dəyər mənimsətmək, CSS-də və s. bunları keçməmişik. Onları keçdiyim zaman bunları başa düşəcəksiniz. Aydındır? Burada sadəcə bilin ki, ulduzla müəyyən bütün elementlər seçə bilirik. Root yazaraq bütün HTML-i nəzərdə tuturuq, amma root yazmaq daha yaxşıdır. Səbəbini də dediyim kimi bu dərsləri keçəndə izah eləyəcəm. Yəni məsələn burada dəyişən adı yazmışıq, rəng mənimsətmişik və s. Məsələn piksel və s. də mənimsətmək olar. Onlar haqqında danışacağam. Daha sonra input məsələn bu formada yazmışıq. Type text olan inputları seç və yaxud da ki, məsələn burada yazmaq olar A yazarıq. Məsələn href dəyəri deyərik ki, bu olan. Məsələn hər hansı bir link verərik ki, href dəyəri budursa əgər buna müəyyən bir özəllik ver. Bu formada deyə bilərik. Image-in məsələn search atributuna görə və s. burada dəyərləndirmələr eləyə bilərik. Yəni atributa görə burada seçirik əslində. Okay? Bunu başa düşmək lazımdır. Həzlə bildik ki, məsələn içərisində invalid input olan forma bunu əlavə et demiş oluruq və yaxud da ki, içərisində H2 olan divə border əlavə olmuş deyirik. Bu həzlə bunu deyə bilirik biz və qoşa nöqtə yazırıq, bu formada yazırıq. Okay? Bu dərsimiz bu qədər. Yəni bunları başa düşmək lazımdır və öncəki dərsimizdən də müəyyən məlumatları sizə verdim. Bir sonraki dərsimizdə fərqli mövzu ilə davam etmiş olacağıq. Ümid edirəm faydalı dərs oldu. Ola bilər bu hissələr biraz çətin gəldisə, dediyim kimi ilişib qalmayın. Dərslərin davamını izləyin. Əmin olun ki, bunları həmin dərslərdə də daha aydın başa düşəcəksiniz. Çünki biz hələ CSS-dən tam şeylər keçməmişik deyə. Aydın məsələdir. Yəni border nədir burada və s. bu kimi şeyləri hələ başa düşməməyimiz normaldır. Çünki onlara ayrı dərs olaraq keçəcəyik. Bu qədər bu dərsimizdə qeyd etdiyim mövzular haqqında danışdıq. Bir sonraki dərsimizdə fərqli mövzu ilə davam etmiş olacağıq. Növbəti dərsdə görüşək.